Azad Söz kanalına cinayət tərkibli bir video daxil olubdur. İndi həmin videonu sizə olduğu kimi təqdim edəcəm. Tərtər rayonunun polis işçiləri, polis rəisi Elçin Qasımovun tapşırığı ilə dəmir oğurluğu ilə məşğuldur. 6 oktyabr tarixində Daxili İşlər Nazirliyi məlumat yaydı ki, Tərtər rayon sakini Yaquar Hadiyev Tərtərdə minaya düşərək ölübdür. Əslində isə o minaya düşməyib, öldürülübdür. Məhz bu videoya görə. Videonu axıra kimi izləyin və səbəbini də biləcəksiniz. Tərtər rayon polis işçiləri Yaquar Hadiyevi məhz cinayəti örtbastır etmək məqsədi ilə öldürüblər. Ailəsi bildirir ki, onun bədənində heç bir mina partlayışının izləri olmayıb, mina dağıntısı olmayıb. Onun sadəcə ürəyinin üstündə bir güllə yarası olubdur. Xahiş edirəm bu videonu bəyənin, paylaşın, daha çox insan izləsin, ictimailəşsin və Azərbaycan Baş Prokurorluğu, Prezident aparatında oturanlar, Daxili İşlər Nazirliyinin rəhbərliyi, gözünüzü yummayın, vicdanınızın səsinə qulaq asın, əgər vicdanınız varsa, bu cinayəti örtbastır etməyin və Azad Sözün diqqətindədir bu mövzu və davam edəcəkdir. Yaquar Hadiyev ölümündən az əvvəl bu videonu çəkib və çox yaxın birinə göndəribdir. Və hal-hazırda Azad Sözdə indi yayımlanır. Və bu video göndərilər göndərilməz, sonra onun ölüm xəbəri yayıldı. Güya minəyə düşdü. Sona qədər izləyin. Tərtər rayonu Suqovuşan kəndində dük yerdə durba. Bunu Tərtər rayon polis şöbəsi yavaş-yavaş sökür deyəsən, daşıyırlar, dəmir daşıyırlar. Post patrol xidmətidir, dəmir daşıyır, pikaplarda. Xidməti maşında dəmir daşıyırlar. Bu da bizim polisimiz. Orada duran Muraddır, post patrol xidmətinin rəisi. O biri mavindir Xasay, birinci mavin, ikinci mavin. Biri polis deyil Tat. O birini de tanımıram şimdi. Ben burada koyun atarım, görürüm diye taşıyırlar. Sonra da deyirler, demiri başkaları taşıyır. Demiri özünü taşıyırsa da neler? Bir neçə maddə ilə cinayət işi açılmalıdır. Görək, cinayət işi açılacaq və Tərtər rayon polis işçiləri cəzalandırılacaq bu oğurluqlarına və cinayətlərinə görə, yoxsa onlardan yenə Prezident aparatının, Daxili İşlər Nazirliyinin, DTK-nın, Baş Prokurorluğun rüşvətləri alınıb, vəzifələrdə yenə qalınacaqdır. Baxaq görək. Amma Azad Söz bu mövzunu diqqətdə saxlayır. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.